Xanım sərnişinlərlə qeyri-etik formada davranan və əxlaqsız təkliflər edən taksi şirkətinin 10 sürücüsü saxlanılıb. Paytaxt ərazisində taksi şirkətlərinin bəzi sürücülərinin xanım sərnişinlərlə qeyri-etik formada davranmaları eləcə də əxlaqsız təkliflər etmələri barədə daxili ola məlumatlar əsasında Bakı şəhər baş polis idarəsinin Nəsimi, Binəqədi, Qara Dağ, Sabunçu, Nizami, Yasamal və Xətay rayon polis idarələrində silsilə əməliyyatlar həyata keçirilib. Nəticədə qeyd olunan əməl ləri törədən həmin şirkətlərin sürücüləri Əlibaba Məmmədli, Xeyal Quliyev, Hafiz Rəcəbli, Kamil Abbasov, Abdullahğa Mustafaev, İlkin Həkimov, Elçin Abdullayev, Timur Haciyev, Həsən İsmayilov və Xeyal Ata Kişiyev müəyyən edilib rəsaxlanılıblar. Araşdırmalar zamanı bu sürücülərdən bir neçəsinin taksi fəaliyyəti ilə məşğul olan zaman narkotik vasitələrdən istifadə etdikləri də müəyyən edilib. Qeyd edilən hüquq pozuntularına yol vermiş 10 sürücü barəsində inzibati xətalar məcəlləsinin müvə Fiq maddələri ilə inzibati tənbeh tədbirləri görülü və toplanan materiallar hüquqi qiymət verilməsi üçün məhkəmələrə göndərilib.